May ayının 12-sindən 19-una qədər Azərbaycanda 3-cü Şəki Beynəlxalq Festivalı keçirildi. Festival Azərbaycan Cümhuriyyətinin yaranmasının 100 illiyi, ümumilli lider Heydər Əliyevin anadan olmasının 95 illiyinə və Azərbaycan Peşəkar Teatrının yaranmasının 145 illiyinə həsr olundu. Bu ilki festival iki mərhələdə beynəlxalq və milli proqram üzrə keçirilib. Ümumiyyətlə, festival bütün Respublikanı əhatə edir. Bakıda Gənc Tamaşaçılar Teatrında keçirilən teatr maraq dairəsi baxımından çox fərqlənirdi. Şimali Osetiya, Alanya Respublikasının Vladikavkaz şəhərində fəaliyyət göstərən deməli, Akademik Milli Dram Teatrının heyəti qonağımızdır. Onlar bu festivala bizim xahişimizlə Vova Möcüzələr Adasında uşaqlar üçün çox maraqlı, musiqili, rəngarəng bir tamaşa ilə qatılmışlar. Paytaxt tamaşaçıları 4 gün ərzində Vladikavkaz Teatrının maraqlı tamaşasını izləmək şansı qazanacaq. Həmin tamaşanı daha 3 gün müddətində gündə 2-3 seans olmaqla bizim Bakı məktəblərimizdə müəllimlərə, şagirdlərə və hətta istərlərsə valideynlərə də böyük həvəslə nümayiş elətdirəcəklər. Tamaşanın qonaqları olan uşaqlar qurulmuş səhnədən xeyli razı görünürdülər. Ən çox xoşuma gəldi, necə onlar hər şey danışırdılar, necə onlar hər şey öyrədirdilər. Prosta superdir. Orada belə gülmək şey var. Oğlan orada belə qışqırırdı. Qeyd edək ki, Vova Möcüzələr ölkəsində bir hissəli tamaşasının quruluşçu rejissoru Diana Çerçesov, rəssamı Vera Kaseyeva, musiqi redaktoru Ruslan Daurovdur. Bu cür festivalların əhəmiyyəti xarici teatrlarla yeni əməkdaşlıq baxımından əlavə təkan verir.